son olaraq Rusiya-Ukraynadan danışmışkən bu istiqamətdə davam edək istəyirəm. Çünki Ukraynanın hava hücumundan müdafiə planları dəyişir və Vaşinqtonun Patriot sistemləri ilə bağlı qeyri-müəyyənliyi Kiyevi yeni yollar axtarmağa vadar edir deyə bilərik. Çünki indi Ukrayna öz müdafiə sistemini hazırlamağı qarşısına məqsəd qoyur. Lakin bu təşəbbüsün gerçəkləşməsi üçün həm maliyyə, həm də siyasi iradə tələb olunur. Kiyev bu məqsədlə Avropadan maliyyə dəstəyi də gözləyir. Trumpın Zelenskiyə müdafiə avadanlıqları satmaması isə Ukraynada əlavə suallar yaradır. Ukrayna öz hava hücumundan müdafiə sistemini hazırlayır. Bunu ölkənin Xarici İşlər Naziri Andrey Sibiqa deyib. Onun sözlərinə görə Kiyev artıq milli silah layihəsinin üzərində işləyir. Təşəbbüsün Birləşmiş Ştatların Patriot silah sisteminə alternativ kimi inkişaf etdiriləcəyi ehtimal olunur. Çünki hazırda Kiyev Rusiyanın balistik raketlərini zərərsizləşdirən müdafiə sistemlərinə görə Vaşinqtondan asılıdır. Patriot Ukrayna ordusu üçün bu funksiyanı yerinə yetirir. Lakin son proseslər onu göstərir ki, Donald Trump administrasiyası Kiyevi sözü gedən müdafiə sistemləri ilə təmin etmək istəmir. Ukrayna Amerika Birləşmiş Ştatlarından 15 milyard dollar qarşılığında 10 ədəd Patriot almaq istədiyini bildirsə də Ağ Ev bundan boyun qaçırır. Bu səbəbdən ölkə xarici tədarükə bel bağlamadan müstəqil müdafiə imkanları haqqında düşünür. Ukrayna layihənin həyata keçməsi üçün Avropa ölkələrindən maliyyə dəstəyi də istəyir. Andrey Sibiqa bildirib ki, proqrama investisiya yatırmaq Avropanın kollektiv təhlükəsizliyinə də töhfə verə bilər. Bu gelinen süreçte Avrupa ülkeleriyle Amerika Birleşik Devletleri'nin NATO konusunda da fikir ayrılığına düştüğü günler yaşanırken Avrupa'nın Ukrayna'ya yardım etme ihtimali oldukça zayıf görülmektedir. Ancak Ukrayna'nın geçmişte silah sanayi konusundaki deneyimlerini tekrar harekete geçirmek için ufak mali destekler belki yapılabilir. Moskvanın son hücumları fonunda Kiyev müdafiə məsələsində daha da qayğılı görünür. Ukrayna lideri Volodymyr Zelenski şəhər mərkəzlərini və əsas əraziləri bağlamaq üçün azı 10 Patriot sisteminə ehtiyacın olduğunu deyib. Vaşinqton isə texnika satmamaqda israrlıdır. Kiyev rəhbəri CBS telekanalına müsahibəsində Vaşinqtonun bu mövqeyindən şikayətlənib. Onun sözlərinə görə Amerika Birləşmiş Ştatları silah təminatı imkanının olmadığını deyir, amma eyni zamanda Patriot sistemlərini İsrailə ötürür. Trump da öz növbəsində Zelenskini tənqid edib. O, Ukraynanın texnika almağa çalışmasını belə şərh edib. Zelenski həmişə raket əldə etməyə çalışır. Siz müharibəyə başlayanda qalib gəlib gəlməyəcəyinizi bilməlisiniz, elə deyilmi? Siz özünüzdən 20 dəfə böyük birinə qarşı müharibəyə başlamısınız və insanların sizə raket verəcəyini ümid edirsiniz. Analitiklərin sözlərinə görə Birləşmiş Ştatların Ukraynaya Patriot silah sistemlərini satmaması başa düşüləndi. Bugün Trump administrasiyasının əsas hədəfi müharibəyə son verməkdir. Belə bir mövqe ortada olduğu halda Amerikanın belə deyək ki, Ukraynaya Patriot silahlarını verməsi də əlbəttə ki, qəbul edilməzdir. Çünki Amerika Birləşmiş Ştatları bu silahların verilməsini təmin etməyəcəkdir. Bu bir reallıqdır. Hər nə qədər Zelenski müəyyən gözləntilərini və xüsusi bəyanatlarını səsləndirsə də, görünən odur ki, Trump Patriot silahlarının Ukraynaya verilməsini ümumiyyətlə təmin etməyəcəkdir. Qeyd edək ki, Trump hakimiyyətindən fərqli olaraq Biden administrasiyası Ukraynaya xeyli sayda Patriot sistemi tədarük edib. Zelenski bu hərbi texnikanı almağın çətinliyini anladığını desə də lazım olan pulu tapacaqlarını bildirib. Ümumilikdə Kiyev Vaşinqtondan 50 milyard dollarlıq silah paketi almağı hədəfləyir.